Onu yazmazsın. Bir kadın birini sen yazacaksın. He, ondan yazacağım ben. Da, o üç saatte de ne şu, her ay okulmaya getirirsen. Daha önce buna bir bahane aktardım, tufanımı çöreceğim. Üç saat. Ben şimdi size bir söz deyim anında. Bak bu, her həmişə hörmət eləmişəm da mən sizə, heç bir vaxt boyun qaçırtmamışam. İndi mən tutalım ki, mən verə bilmədim, ondan önək alacaq. Yəni, imkan eləyəmədim. Allah bu dəqiqə, bəlkə də cavabını gözləyirəm, bəlkə də əməliyyata göndərdim. Mən nə qarim, nə təyirim. Yəni, mən elə məcburdum, mən hər ay verəm o pulu sizə. Bak bu, bak bu bir söhbət burada. Olmadı da səndən bir manatı istəyirəm. Oldu mu? Çünkü müəllim. Gelip orada tiyatr açma bana. Yok müəllim. Tiyatr açma başını elə tiyatr açarım bir anda. Yok müəllim. Qaldı da ki mətanət müəllim. Heç nə tutardı söhbət. Daha danışmalı lazım. Bilirsiniz müəllim. Danışmalı lazım. Tutardı söhbət. Belə baxanda müəllim. Valla bir yana baxanda bu rüşvət də salir. Daha indi direkt durum müəllim. Rüşvət qulağa salir mi? Çıx buradan. Çıx buradan. Dəyməsin. Çıx buradan çıx. Çıx buradan tutardı. Bu üzü müəllim. Çıx buradan tutardı. Müəllim bir dəqiqə bu sözü deyir. Çıx tutardı söylə. Zəhmətlə müəllimin qazandığını üzü siz əlinizdən əlindən alıb bu rüşvətdir. Çıx. Alıram mı? Gir git. Yer git. Yer git. Mən müəllimin haqqını tələb edirəm. Mən hər şey verirəm. Hər şey verirəm. Heç vermə də verməyəm lazım da bir girişim. Nə tələb edirəm? Düz deyirsən. Gəl görə mən nəsə çəkişirsən. Qoydum da verəm. Sənə mən heç kimə mənim borcum yoxdur. Hər cür əziyyətinizi çəkib hər şeyi. Mən başa düşürəm. Ancaq Allah məni danışdırdı. Çox vicdansızlıq edirsiniz. Ay nə tələb etməli. Qurana and olsun vicdansızlıq edirsiniz. Həmişə bax bu hər ayın axırı olan, həmişə bax bu hər ayın axırı olanda müəllimdən bir belə müəllim Quran haqqı heç bir məktəbdə qapıyor görürəm. Müəllim Quran haqqı hamıdan qalırsınız. Allah olmaz müəllim bir belə. Sən nə danışırsan? Sən nə başdan almaqda. Yəni onun zəhmət haqqı əlindən alırsınızsa, o öz aranızda. Deyirsiniz 3 saatin pulunu mənə verməli. Mən onu istəmirəmlər o 3 saatı. İstəmirəmlər. Sən neçə bir də yazdın onunla da alın. Aynı qədər mən qurban olum. Bax onun bu dəqiqə summativi var, yazısı var, ürübü var, anı da istəmirəm o 3 saatı. Qaldı bir şey səbəb. Mən səni bir də tanımamışam. Mən o qədər ehtiyac olur. Başa düşürəm. İhtiyac çox olur mən. Qurana imkan eləyən belə. Sən səhər imkan eləyirmisən? Sən onun adından niyə danışırsan? Bu zat anlayır. Məlim, Qurana and olsun. Burada sizə pul verənlər bıraq da hamısı danışır. Allaha and olsun danışırlar. Hamısı danışır. Kimlə rüşvət alıram? Elə məlim, həmişə ayın başını dalırsınızlar. Məlim, o bizim qan pulumuzdur. O bizim zəhmət haqqımızdır. Aa, sən qan.